Motosiklet motosiklete həmişə yol verir. Nə hədi boşalsın ki gedək də, nə siqnal versən, hə? Görəsən nə olur? Qabaqdan maşın necə gəlir üstümə? Abi, nə eləmək istəyir? Vurmaq istəyir məni. Qızmazlarsan, düşük necə qırılıb olur? Maşın düşük necə qırıla bilər ki? Yağın çökümü kırmaqlar da aldı burda. Ev gecə gedirik, nə burana? Burda dəyişə düşürək ya. Yolda konkret oynadır yanvar fevral. Sağ ol usta. Yorulmuyorsun. Sağ ol canım. Evet dostlar, gelmiştim hele motosikletin ümumi texniki baxışına. Yani nasazlıq var yoxdur. Bir de nakvatkanı değişmeye 40 manat pulum çıxdı. Her şey qaydasındadır. Ama sumkam qaldı içəridə. Hər şey qaydasında düşür ola, heç bir problem yoxdur motosikletin. Mən də deyirəm, nə çatmır məndə, sumka, kurtka. Sağ olun. Ümumiyyətcə gələk motosiklet, maşın fərq etməz, amma mən yəni öz motosikletimdən edirəm söhbəti. Gələk tez-tez tez-tez qulluq eləyəsən. Səni yarı yolda qoymasın, rahat açan istədin yola çıxa biləsən. Thank you.
Çok sağ ol. Siz sağ ol. Bəli dostlar, bu günləri mən sizə nəyi izah edəcəm? Bu qışdakı geyimlə bağlı. Başa düşürəm, bir çoxunun imkanı zəifdir. Bu kuryerlərdən gedir söhbət. Yəni ola bilər ki, imkanı çatıb gedib qış üçün formaya 600-700 manat və ondan da yuxarı pul verib ala bilmir. Ona görə də geyimi zəif olur. Başa düşürəm, amma yaxşı bir fikir verim sizə, yəni ideya verim. Oyla özünüzü biraz akrobat edə bilərsiniz. Necə? Deməli, mənim bundan qabaqki vlogdakı əynindəki branzlet var. Onu şəklini verəcəm ekrana. Onlar 50-60 manatdır. Ondan birini alırsınız. İndi timboli qış olduğuna görə qiyməti düşüb aşağı. 50-60 olmalıdır, səhv etmirəmsə. Ondan birini alırsınız. Üstündən bax, mən indi hal-hazırda elə giymişəm. Çünki qış kurtkamı vermişəm dostuma. Üstündən də kurtka giymişəm. Kurtka hava ilə suyu keçirmir. Altda da zaşitası var. Yəni bir sözlə həm soyuqdan qoruyur, həm də yıxılanda əzilməkdən. Bir yandan da mənə necə qabağa salır. 300 manat kurtkaya verəcəkdimsə, cəmi vermişəm 120 manat. Hələ ucuzum deyirəm 300 manat. 300-400 manat kurtkaya verməkdən daha az xərc çıxır. Həm də ki, zaşitası var, qoruyucusu var. Əgər desəz ki, yox, mən zaşitadan istifadə etmirəm və ya zaşitadan istifadə edirəm, kurtkam balibomu suyu buraxır, gedirsiniz ovçu dükanına. Balıqçılar üçün nəzərdə tutulmuş xüsusi belə deyək, plaş kimi geyimlər var. Həm şalvarı var, həm kurtkası. Elə də baha deyil, 60-70 manat olmalıdır. Dəst də, yəni dəst. Onu alırsınız, nə suyu buraxmır, nə havanı. Və sizin bir də bu dənizçilər üçün nəzərdə tutulmuş ayaqqabı. Sapoqdur, sapoqdur. Amma içi yunludur. İçinə nə nəmliyi buraxmır, nəmişliyi buraxmır. Həm də ayaq isti qalır. Yəni, sizin belə, mən ortalama hesablamayla hesablayıram. Zaşitalı, dənizçi geyimi, yəni yağışda zatı istəməmək üçün sapoqlu. Haradasa, deməli, bu hesablayayım. ...150-160 manat arası çıxacaq. Həm zaşita, həm ayaqqabı, həm plaş, həm şalvar. Bir də var ki, 700-800 manat minimum, minimum hələ. Motosiklet üçün ayaqqabı təkcə 300 manatdır, 250 manatdır. Yəni, başa düşürəm ki, indi hamının da imkanı çatmır. O qədər pul verib almağa, təbii ki. Yəni, o qədər imkanımız olsaydı 800 manat, 1000 manat formaya verməyə kuryer niyə işləyirdi? Amma kaskaya mütləq pul verməlisiniz. Kaska, yəni həqiqətən də çox önəmli bir şeydir. Kaskanı, yəni yaxşı bir firma alsaz daha yaxşı olar. Gücümüz çatmır təzəsinə 500-600 manat verməyə, işlənmişin alın. Az işlənmiş 250 manata, 200 manata, 300 manata alın. Heç bir bilin ki, bu sizi yaxşı qoruyacaq. Əsas odur. Çalışacam ki, bu yaxınlarda gedim, hər hansısa bir ovçu dükanına. Gedim, baxım, oradan da sizin üçün çəkim ki, yəni bu geyimlərdən istifadə edə bilərsiniz də. Ki, yağışı, havanı buraxmasın, ayaqlarımız islanmasın. Mütləq sizdən bölüşəcəm. Hələli indi özümdə olan informasiyanı sizdən bölüşürəm də. Yəni belə deyək, özüm bildiklərimi bölüşürəm sizdən.
Dayı salam. Sağ güzgün yerindədir dayı. Yo sağ sağ, burası oldu. Sən qadan alım, güzgüye bak da az kalmıştı ki sən bu fervi çıxardın. Ehtiyatlı ol biraz. Maşının bu feri çıxacaqdı, mənim de Allah bilir. Qolum çıxacaqdı, kıçım çıxacaqdı, yasınacaqdı. Bir şey kalmamıştı. Küləyin nə tərəf vurursa da mı? Tamam, baxıram maşının üstünə. Sən bilmirsən, yola çıxanda yola baxmaq lazımdır. Kaskan var, bax. Hə? Kaskan var, bax. Bir balaca sürətlə gəlsəydim. Şada. Uşa biletsiz, zatsız elə uçurdum şeyə, Antalya'ya, istirahətə. Gördün onu? Gördün onu? Nədir? Mən nə bilim? Qədər yığdığı maksimal sürətdir. Yoxsa hələ elə belə zəif. Biraz da yığa bilər. Hə. Forsaj bir dənədir bunlarda, yoxsa? Onda yaxın qədəri var da basmağın. Nə qədər basmışsın, prosta sportçumuzda deyil. Hə. Ehtiyatlı ol. Bu kadar dostlar. Sağ olun, özünüze yaxşı.